Qala kürsülü, çotaqlı, qoşa daşla tikilmiş həyət evi satılır Masazır qəsəbəsində cəmi 42 min manata. İki otaqlıdır, qeyd etdiyim kimi tam qoşa daşla inşa olunub. Sol hissədə mətbəx yerləşir. Tam təmirlidir gördüyünüz kimi, gözəl təmir olunub. Burada yerləşir birinci otaq, yataq otağı. Keçək qonaq otağına. Cəmi 42 min manatı qeyd etdiyim kimi bütün pəncərlərin qarşısı açıqdır. Masazır qəsəbəsində 6 saylı məktəbin arxa istiqamətində yerləşir. Marşrut dayanacağına yaxındır. Əlavə nə sualınız olsa əlaqə saxlayın. Gəlin, baxın. Sağ olun.